Salam, hər vaxtınız xeyir olsun. Daşkəsən rayonu Kollu kəndindən gənc şairimiz Zamil Mübarizoğlu Tərtər rayonunda hərbi xidmətdə olanda götürüb atam Qara Vaqifə belə bir şeir yazıb. Babamın dostusan, atamın da sən, mənim də dostumsan sən, Qara Vaqif. Ürəyim istəyir bir görəm səni, sevirəm şeirini mən, Qara Vaqif. Tərtər dağdır, heç bilmirəm, arandır, dağılıb hər yanı elə virandır. Açılmır havası, şaxta borandır, çıxırmı dağlara gün, Qara Vaqif. Gəzmisən dağlarda çox olmusan sən, mərdliklə həmişə ucalmısan sən, yemisən, içmisən, qocalmısan sən, düşübdür saçına dən, Qara Vaqif. İnanmazdım düşəm belə bir yerə, göz yaşımla dolub daha dağ, dərə. İşdi əgər yolun düşsə tərtərə, oradan buruca dön, Qara Vaqif. Zamiləm, sözləri necə yazmışam, bu şeiri nariyatda gecə yazmışam. Qulaq as, mənanı necə yazmışam, şairsən sən də din, Qara Vaqif. Zamilə götürüb atam Qara Vaqif belə bir cavab yazır. Şeirin çatdı, çox şad oldum, şeirinə cavab deyərəm Zamil. Biz doğrudan da əsl ürək dostuyuq, dost yolu çətindir, bilirəm Zamil. Tərtər dağ deyil, ora arandır, Qara Vaqif yeyib içib vurandır, dost qohumun qulluğunda durandır. Bunları çox edirəm Zamil. Kafirlərdir Tərtəri virana qoyan, bütün xalqıma olubdur ayan. Vətənin keşiyində sən möhkəm dayan, xidmətində uğurlar dilərəm Zamil. Hərbi elədir, hərə düşür bir yerə, göz yaşınla qəti dolmaz dağ-dərə. Yolum düşüb nə vaxt gəlsəm Tərtərə, birbaşa buruca gələrəm Zamil. Çox cavansan, gələcəyin var hələ, vətənə yaxşı-yaxşı xidmət elə. Sağ salamat gəl, gülə-gülə, mən də sevinib gülərəm Zamil. Burada gün də olur, gah qar, gah da şaxta, görüşərik inşallah, az qalıb vaxta. Sözüm yoxdur, yazdığın şeir haqda, Qara Vaqifəm ürəkdən, bəyənirəm Zamil. Qara Vaqifəm ürəkdən, bəyənirəm Zamil. Diqqətinizə görə var olun.